Salam əziz dostlar, bu həftə mənim mətbəximdə bir-birindən ləzzətli italyan yeməkləri var. İlk olaraq bol vitaminli və tərəvəzli italyan stu minstroni. Ardından kapriz salat, mozzarella pendirli, amma pendirini sizlərlə birlikdə hazırlayalım. Sonrasında uşaqlarımızın çox bəyənəcəyi, çox ləziz margarita pizzası. Bu pizza uşaqlar evdə varsa, uşaqların əlindən qalmaz. Yanında çıtır, kırt-kırtlı toyuq barmaqlar. Şirniyyat olaraq da yenə də İtaliyanın klasikası sayılan tiramisu. Hazırsanız, gəlin biraz yaxın oturun, pizzanın xəmirindən başlayırıq. Bəli, əziz dostlar, pizzanın xəmiri üçün mənə lazım olanlar. 1 kilogram un, o da təxminən 8 su stəkanı eləyər. 20 gram duz, 480 gram ılıq su, o da təxminən 3 stəkan su eləyər. 10 gram şəkər tozu, 20 gram maya, 90 gram da zeytun yağı. Belə bir qarışdırma kombaynın mikserim var. Siz də evdə yoxdursa, siz əllə də xəmiri yoğura bilərsiniz. Xəmir ilk öncə ələkdən geçirəcəm. Mənə, deməli, burada 1 kilogram unum var. Bunu gözəlcə makinaya ələkdən geçirirəm. Tələsməyin. Yavaş-yavaş. Keyfini çıxara-çıxara unu bu cür ələkdən keçirin. Təxminən 20 gram duz vururuq una. Ölçü yoxdursa 20 gram təxminən 2-3 xorey qaşığı duz eləyər. Bunu gözəlcə qarışdırdıq. Qoyduq bir qırağa, bu bizi burada gözləsin. Hazırlayaq mayamızı. Mayamız üçün lazım olanlar 20 gram quru maya, 10 gram da şəkər tozu ki, mayamız yaxşı mayalansın. Yenə də dediyim kimi, ya 3 stəkan su əlavə eləyə bilərsiniz və yaxud da ilıq su, yəni isti ilə soyuq qarışdıra bilərsiniz. Onda maya daha da tez özünə gələcək. Mayanı bu şəkildə yavaş-yavaş qarışdırıb bir kənarda özünə gələnə qədər biz mozzarella pendirin hazırlamağına keçəcəyik. Qalan zeytun yağını əlavə eləyirik. Təxminən yenə də 90 qram. O da 3 yemək qaşığı zeytin yağı eləyər təxmini. Bunu qoyuruq bir qırağa, bunlar burada bizi gözləsin. Biz keçirik əsas məsələyə pendirin hazırlamasına. Bu qabı ocağımıza qoyuruq və əsas odur ki, çiğ süt lazımdır bizə. İstər inək olsun, istər camış olsun, fərq eləməz. Əsas odur ki, çiğ olsun, pasterizə süt olmasın, yəni dükandan olmasın bu süt. Burada 3 litr süt var, mən bunu əlavə edirəm bir qabımıza, belə bir qab. Pendir mayası üçün mənə yarım stəkan su lazımdır, fərq eləməz. Yəni, oda temperaturunda da ola bilər. Amma isti olmamalıdır. Birinə pendir mayası var. Dükanda da ala bilərsiniz, marketlərdə satılır. Bu dəqiqə hər şey tapmaq çox asandır. Bunu çay stəkanına, yəni yarım çay stəkanına bir çay qaşığı qarışdırdıq. Və bir şirinyyat qaşığı yenə də yarım stəkan suya limon duzu əlavə edirik. Bunu belə qarışdırıb həll eləyəndən sonra bunu gözəl-gözəl qarışdırdıqdan sonra altını açacaq. Amma bunu hazırlamaq üçün sizə mütləq və mütləq termometr lazımdır. Bunun dərəcəsini ölçmək üçün. 10-15 saniyə bu şəkildə qarışdırdıqdan sonra altını açırıq və təbii ki də belə bir dərəcə var. Bu lazerlidir. Yəni 36 dərəcə istiyə qədər bunu gərək çıxardaq. Onu qarışdıra-qarışdıra bu şəkildə bu 36 dərəcəyə çıxmalıdır. Bəli, əziz dostlar, 36 dərəcəni gördük.
altını, ocağını söndürdük. Mayamız, yani bir çay kaşığı mayası, yarım stekan çay stekanı suda əlavə elədik, həll elədik və onu qarışdırırıq. Yavaş yavaş qarışdıra qarışdıra südümüzə. Yəni yenə də mən sizə deyim, kim ki qaçırdı və ya eşitmədi, 3 litrə çiy südə yarım stekana bir çay qaşığı maya əlavə edirik və bir şirinyat qaşığı yenə də yarım stekan suya limon duzu əlavə edirik. Dərəcə mütləq olmalıdır, çünki bu elə bir prosesdir ki, bu dərəcəsiz eləmək mümkün deyil. Qapağını bağlayırıq. Bu 10-15 dəqiqə qalacaq mayalanana qədər. Biz ona qədər pizzanın xəmirini hazırlayaq. Və başlayaq xəmirimizi yoğurmağa. Unumuzu götürdük. Deməli, mayamız da hazırdır. Mayamızı qarışdırırıq una. Bunu qatmadan öncə qarışdıraq bir gözəl-gözəl. Artıq görürsünüz ki, yavaş-yavaş pürümüzlər çıxmaya başladı. Güzel, bunu qarışdırırıq unumuza. Kombaynımızı yavaş-yavaş dalır dişə. Xəmirimizi qabımızdan çıxardaq. Yumuşaqlığı, ələ yapışmamağı tam istədiyim kimi. Bununla artıq bir işimiz qalmadı. Bunu da qoyaq yerinə. Xəmirimizi iki yerə bölüm. Bunu iki ayrı qaba yerləşdirəcəm. Ondan sonra bir qırağda və yaxud da soyuducuda da bunu mayalandıra bilərsiniz. Heç bir problemi yoxdur. Mən bir dənəsini qoyacağım burada mayalansın, bir dənəsini də buzdolabına qaldıracağım. Daha sonra istifadə eləmək üçün. Qoya bilərsiniz dondurucuya. Minus 18-də orada rahat-rahat qala bilər. İstifadə eləmək istədiyiniz zaman onu oradan çıxardırsınız. Qəşəng cənə mayalanır qırağda, ondan sonra da qəşəng istifadə eləyə bilərsiniz. Bunun da üstünü örtün, burada qalsın, yavaş-yavaş mayalansın. Biz də buna qədər keçək pendirimizə. Pendirimizin südü burada yavaş-yavaş dinləndi. Bunun altını açaq, gətirək 40 dərəcəyə. Pendirimizin südü 40 dərəcəyə gəldi, çatdı. Onun qapağını bağlayıram. 10-15 dəqiqədən sonra bu mayalanmalıdır. Ona qədər biz neyini? Pizzanın sosuna keçək. Pizzanın sosu üçün mənə lazım olanlar soğan olacaq, sarımsaq, soyulmuş, doğranmış pomidor, gözəl bir oreganalı sos hazırlayacağım pizza üçün. Əslində, çox asan bir üslubu da var. Sadəcə olaraq soğan biraz pörtüb, pomidorun suyuna və yaxud da konserva pomidoru evdə varsa, onun suyuna qarışdırıb gözəlcə həll eləyib, ondan sonra sosu istifadə edirsə. Lap asan yolu isə, yəni pizzanın altına keçub vururlar hətta. İki baş sarımsaq sosu üçün yetərlidir. Bunu bu şəkildə soyundan sonra yavaş-yavaş ocağa tavamı qoyum isinsin. Burada yavaş-yavaş isinənə qədər. Mənim hər daim dediyim bir şey var. Yenə də təkrar edeyim ki, mətbəxə girməkdən qorxmayın. Ləzzətli bir şey yemək istəyirsinizsə əgər, yəni bunun keyfini çıxarmaq istəyirsinizsə, mətbəxə girməkdən qorxmayın. Yəni təxminən 3 yemək qaşığı zeytinyağı əlavə elədim isinmiş tavama. 2 baş sarımsaq və bir başda soğan. Bunları qəşəng-qəşəng qovuracam indi.
qovurduqdan sonra yani, ölsünlər bunlar, bunların dadı gözəlcə yağa çıxsın. Yəni bu tava mənə tam olaraq bəs edir sos üçün. Əziz dostlar, artıq soğanımız, sarımsağımız öldü. Zeytinyağını da gözəlcə özünü saldı. İçinə öncədən soyulmuş, doğranmış pomidorumu əlavə edirəm. Amma mən bunu qızartmayacağım, yani burada pörtməyəcəm. Çünki niyə görə? Bunun rəngi dəyişməsin istəyirəm. Bir çimdik duz. Qarabiber. Onu dediğim kimi çox isitmirəm, yani pörtmirəm. Mən istədiyim kimi oldu artıq. İndi bunu blenderdan gözəlcə çəkəcəm. Biraz bunu origana qarışdırım, ondan sonra dadına baxın. Origanı çox sevirəm mən. Artıq siz də damaq zevqinizə görə az çox özünüz baxa bilərsiniz. Nə göstərir artıq dadı. Həla, artıq heç nə qarışdırmağa əlavə eləməyə ehtiyac yoxdur. Pizza sosumuz da hazırdır. Pizza xəmirimiz artıq mayalandı demək olar ki. Baxın görün, nə ələ yapışır. Yəni tam istədiyim kimi oldu bu pizzan xəmiri. İndi bu xəmirdən istədiyiniz hər şeyi hazırlaya bilərsiniz. Pizza, lahmacun, pide, hər şey hazırlanır bu xəmirdən. Çox gözəl xəmirdir. Yəni bunu bu şəkildə mayalandırdıq. Yenə də yuvarlatdım. Yəni ikinci dəfə mayalanacaq bu. İkinci dəfə mayalandıqdan sonra artıq xəmirimizi açıb pizzamızı hazırlayacağıq inşallah. Buna düz bir qaba alım. Bu şəkildə üstünü bağlayayım. İkinci dəfə mayalansın. Bəli, artıq pendirimiz demək olar ki mayalandı. Belə bir süzgəc hazırladım. Sıra gəldi bunun süzməsinə. Belə bir qaşıqla bunu qəşəngcənə süzürük. Suyu atmaya da bilərsiniz. Bu sudan tvaroq da hazırlaya bilərsiniz. Kəsmik, rikota pendiri də hazırlaya bilərsiniz. Yəni orada da istifadə edə bilərsiniz. Tam olaraq pendirimiz süzüldü. Bunun suyu artıq bizə lazım deyil. Bunu alırıq bir qırağa. Bunu şəkilləndirmədən də əvvəl qəşəng-qəşəng suyunu süzmək lazımdır. Pendirin artıq suyu demək olar ki süzüldü. Mən onu alıram başqa bir qaba. Bunun üstünə deməli isti su və duz əlavə edirəm. Bu su isti deyəndə ki tam olaraq qaynalmış bir sudur, qaynar bir sudur ki pendir artıq şəkillənsin. Kim gec qaldı bizə bu dəqiqə qoşuldusa, biz bu dəqiqə pendir hazırlayırıq. Pendiri hazırlamadan öncə çox gözəl bir İtalyan menyusunu hazırladıq. Yəni bu pendiri həm salatda istifadə edəcəyik, həm pizzada istifadə edəcəyik, mozzarella pendiridir bu. Bəli əziz dostlar, artıq demək olar ki pendirimiz hazırdır. Şəkilləndirdim pendirimi. Su da qoydum burada, biraz soyuducu da gözləyəcək.
Ben de ona kadar ellerimi yudum, başlayıram pesto sosa. Pesto sosum için lazım olanlar bana bazilik, yani yaşıl reyhan. Onun için bir tane blender karıştırmak için tabii ki. Reyhanlarımızı kaba koyuram. Bunun için bir diş sarımsak lazım olacak bana. Bir diş sarımsağımızı da attık. Deməli parmesan peyniri. Parmesan peyniri en sevdiğim peynirlerden biridir. Çok güzel tadı var. Özellikle de İtalyan mətbəxində çok güzel istifadə olunan bir peynirdir. Yani Azerbaycan'da da artık tabii ki biz de alışmışıq. Yani siz yer fıstığından da eləyə bilərsiniz. Yani şan fıstığından eləyə bilərsiniz sosu. Yani klasik sos şan fıstığından olunur. Ben ama qozdan eləyirəm. Zeytinyağı. Tabii ki bol. Zeytinyağı çok koymadan korkmayın. Onsuz da her şey karışacak. Çok güzel bir dad əmələ gələcək. Sosumuz hazırdır. Mən hər şeyi gözü yara elədim, ama təxminən bir çimdik balaca bir dəstə yaşıl reyhan, yani bazilik, bir diş sarımsaq, biraz parmesan, təxminən 50-70 gram arası parmesan lazım olacaq. Bir de bir çay stəkanı zeytinyağı. İki çimdik de veya qoz veya yer fıstığı. Salatımızın mozzarellası da hazırdır. Bunu artık yavaş yavaş soyuducuya qoyaq. Biraz soyusun. Peynir burada dinlenene kadar ben mascarpone ile kaymağımı aldım. Tiramisu hazırlayacağım. Tiramisu için bana lazım olan erzakları önüme bir düzüm. Sizin için de aydın olsun. Neler istifade edeceği biz. Demek ki bana lazım olan erzaklar şeker pudrası, 5 adet yumurta, ben 250 gram mascarpone istifade edeceğim, yarım litre kaymak istifade edeceğim, 350 gram pudra şeker istifade edeceğim, 5 tane yumurtanın ağını sarısından ayırıp, kofi varsa evinizde veya hansı bir likör sevirsinizsə, yani artık sizin zevkinizle bağlı, ben likörsüz hazırlayacağım, sadece olarak kofi ile hazırlayacağım. Onun için de bu cür Vicenzova piçenyalar var. Bunlardan istifade edebiliriz. Bu klasik piçenyadır. Tiramisu da onlardan istifade edirlər. Mənə bunun için tərəzi lazımdır ve boş qablar lazımdır. Boş qabları bu şekil ayırım. Başka şeyler için bilirsiniz ki göz qararı hazırlayabilirsiniz, ama şiriniyat için böyle bir şey eləməyin. Yani şiriniyat dəqiqliyi sevir. Ona göre elədiyinizdə mütləq elinizin altında tərəzi olsun, tərəzi ilə her şeyi ölçün. İlk önce yumurtanın ağını sarısından ayıraq. Ağını bir qaba, sarısını da başka bir qaba. İkisini de istifadə eləyəcəyik bu arada. Mən zamanında, mən vaxtında restoranda işləyəndə inanın ki, o vaxtı Azərbaycana tiramisu təzə gəlmişdi. İnsanlar bizim restorana sadəcə tiramisu yemək üçün gəlmişdi və sırf bu reseptlə hazırlayırdım mən tiramisunu. Ona görə deyirəm ki, bu resepti qaçırmayın. Çox asan və çox dadlı bir reseptdir. Ağını bu şəkildə ayırdıq. Əllərimizi yuyaq təbii ki. Dediyim kimi 250 gram mascarpone peyniri.
İlk karışımımızı hazırladık. Keçek ikinci karışımımıza. ...50 gramın yarısını biz əlavə edirik. Gözü yarı bu tərəfə. Tən yarısını da saxlayırıq yumurtanın ağını vurmağa. Birinci qarışımımız hazırdır. Deməli, bizə lazımdır. Bizə elə hazırlamaq üçün yumurtanın ağını öncədən ayırdıq. Bunları buracağıq şəkər tozu ilə. Amma ilk öncə biz yumurtanın ağını şişirdəcəyik, daha sonra şəkər tozunu əlavə edəcəyik içinə. Şəkər pudrasını əlavə edirik. Yumurtamıza. Artıq bizim de hazırdır. Bunun bir-birinə qarışması lazımdır. Burada bir qarışım görürsünüz. Suyla qəhvənin qarışımıdır. Piçenyaları onun içində istifadə edəcəm. Ona qədər də bunların bir-birinə qarışması lazımdır. Gözəl, gözəl bu şəkildə. Bunu qarışdırdığınız zaman, yəni basaraq eləməyin. Niyə görə? Çünki bu havalı olmalıdır. İçindəki hava yatmamalıdır. Ona görə belə yavaşdan, altdan, üstdən qarışdırıram bunu ki, vazduşnə olsun. Heç də restoranda, dükkandan aldığınız tiramisudan geri qalmır, inanın mənə. Hətta daha ləzzətlidir. Sıra gəldi düzməyində. Piçenyalarımız hazırdır. Bunları bu şəkildə... Mən biraz piçenyaları qıtır olmağını sevirəm, ona görə tam olaraq batırmıram, çünki onsuz da tiramisu da üzərindən ıslaqlıq verəcək, ona görə tam olaraq ərməsini istəmirəm. Amma siz tam ıslaq olmağını sevirsinizsə əgər, tam olaraq ıslada bilərsiniz. Son piçenyini düzənindən sonra kremi üstündən döşəməyə başlayacaq. Kremi bol-bol qoymaqdan çəkinməyir. Əsl ləzzət elə kremin özündədir. Tiramisunun mən bildiyim ən azından 30 resepti var. Onun keyk türü var, yəni pastaya oxşayır. Torta oxşayanı var, yəni keksə oxşayanı var, stəkanda olanı var. Yəni cürbəcür var da var. Hamısında həmən-həmən reseptlər eynidir, amma fərqli-fərqli detallar var orada. Yəni, bu ən sevdiklərimdən biri dedimək olar ki, hətta ən sevdiyim deyə bilərəm. Mənim dediyim resepti siz evdə bir yoxlayın, görəcəksiniz ki, dəhşətdir. Son nöqtə qaldı bunun üstünə kakao qoymaq. Əziz dostlar, artıq tiramisumuz da hazırdır. Tiramisunu buzdolabına qoyuram. Orada artıq bütün proseslər baş versin. Bir-birinə
hallolunsun. Keks tiramisu'nun kremasına, krema tiramisu'nun keksine, kofi onun içine kaşanca hallolunsun. Biz ona kadar artık peynirimiz demiyorlar ki hazırdı. Pizzanın yoğurmasına başlayacak. Görün özüne gelip hamiri. Üf. Çok güzel bakın. Kündemiz artık hazırdı. Mayalandı, çok güzel oldu. Mozzarella peyniri birazını salata istifade edeceğim, birazını da pizza istifade edeceğim. Bu peyniri biz hem salata hem pizzaya istifade edeceğiz. Doğradığımız peyniri bir kenarda tutaq. Pizzanın artık kabını hazırladım. Pizzanın hamirini açmaya başlayıram. Yani o kadar güzel hamirdi ki artık elinden de açılabilir bu hamir. Hemen bu şekilde ince açtık. Alıp bu şekilde yerleştiririk kabımıza. Tam olarak yuvarlak şekil bize lazımdı öyle onsuz da. Pomidorumuzu doğrayak üzerine düzey. Sosumuz da hazırdı. Artık sobamız da isinip 200 dereceye gelip çatıp pomidorun ortasını bu şekilde çıkarttım. Pomidorumuz da tam böyle ağdaş pomidorudur. Qalın qalın doğrayıram ki pomidorun dadı və sosun dadı hiss olunsun pizzada. Sosumuzu sürtürük bol bol pizzanın xəmirinə. Hansı bir dip sosla chipsinin yanında istifadə edə bilərsiniz. Yəni gerçekten de biraz acılı edə bilərsiniz. Zövqünüzə göre çok lezzetli bir sos çıxdı ortaya. Pomidorlarımızı düzürəm pizzanın üzerine bu şekilde. Ben de klasik bir margarita pizza hazırladım ama siz evde istediğiniz erzaklardan istifade edebilirsiniz tabii ki. Yani sosiska olsun, kalbasa olsun, toyuq eti olsun, yani elbizin altında keçirsə artık. Yine de ariganasını biraz bol edeyim. Şekline şemalına bakmayın. Yani evde hazırlanan pizza donsuz da esas odur ki lezzetli olsun. Peyniri üzerinde eriyeceği, güzel özüne geleceği 20 dakika yarım saat 200 derecede orada pişeceği. Şimdi ben geçirem pizzanın yanına toyuq barmaqlarına. Toyuq barmaqları için bana lazımdır. Toyuq döşeti, un, yumurta kıracağım, yağ lazımdır, bir de ki çörek kırıntıları, suhari dediğimiz çörek kırıntıları lazımdır. Biraz farklı üslubda eleyeceğim toyuq barmaqlarını. Uzun uzun bu şekilde doğrayırsınız. Duzdan biraz istiyot. Biraz paprika, kırmızı biber. Biraz oregano. Biraz sarı kök. Sizin zövqünüzə görə hər hansı bir baharat vura bilərsiniz. Yani çok lezzetli olacak. Biraz acılı olmasını istəyirəm. Ona görə pul biberimi biraz bol edeyim. Ve biraz da kimyon karıştırın. Bunları bu şekilde güzel güzel karıştırırsınız. Yani yağ falan vurmaya ihtiyaç yoktu. Niye göre? Çünkü biz daha sonra una batıracağız. Yumurta, suhari. İki defa un, yumurta, suhari eleyenden sonra bütün bu baharatlar kalacak toyuğun canında.
Toyuqlarımızı baharatladıq. Keçirik yumurtaya. Yumurta bir. 3 dənə qıraq hələlik. Yumurtalarımızı bu şəkildə qarışdırırıq. Başlayırıq prosesə. Artıq siz duz istiyor, ümumiyyətlə baharat vırmasanız, ona da qarışdıra bilərsiniz duz. Sadə bir toyuq istəsəz. Amma mən baharatda elədiyim üçün artıq ona bir duz qarışdırmadım. İlk öncə bunu bu şəkildə unda qəşəngcə hər iki tərəfini batırıram. Ondan sonra yumurta və panirovka. Un, yumurta, panirovka. İlk öncə un, yumurta, panirovka, sonra yumurta, panirovka. İki dəfə eləyəcəyik biz bunu. Altlarını hər iki tərəfdən gözəl-gözəl panirovka elədikdən sonra ikinci dəfə də panirovka alırıq bunu. Batırırıq. Artıq buna ehtiyacı yoxdur. Uşaqlar bunu çox sevir. Yəni, gedib haradasa nağ getsə almaq və ya toyuq barmaqlar almaqdansa evdə eləyin. Hazır olanları bura düzəyik. Bizim yağımız isinənə qədər biz hamısını panirovka elədikdən sonra pişirəcəyik. Yəni, bunları elədikdə bir ailə ilə, yəni uşaqları da buna cəlb eləyə bilərsiniz ki, uşaqlar da sizdən bir yerdə əllərin batırsın, mətbəxə girsinlər, uşaqlıqdan mətbəxdə gəzməyi öyrəşsinlər. Çünki doğrudan da yemək hazırlamaq çox zevkli bir şeydir və ailəni bir bütün eləyir. Yağım artıq istədiyim kimi isindi, lazım olan dərəcəyə gəldi, çatdı. Mən onu özümə yaxın gətirib və toyuqları yavaş-yavaş atıb qızartmağa başlayıram. Unutmayın ki, həmişə atanda özünüzdən o tərəfə atın ki, yağ sıçrasa üstünüzə sıçramasın, özünüzü yandırmayasınız. Bunun yanında bizim qalan sosdan bir sos hazırlayacağım. Biraz acılı olacaq. Yəni, batırıb da yiyə bilərik. İstəsəz mayonez, istəsəz ketchup da qoya bilərsiniz yanına. Artıq sizin zövqünüzə bağlıdır. Baxın, həm ucuz, həm də çox tez olan bir yeməkdir. Yəni, doğrudan da getdiyimizdə, mollarda, alışveriş mərkəzlərində uşaqlar ən çox nə istəyir? Nuggets istəyir və yaxud da toyuq barmaqları istəyir. Yəni, 2 dəqiqənin içində hazırladıq. Yağın içində bunu qızardırsınız, 5 dəqiqənin içində yeməyiniz hazırdır. Və ən önəmlisi odur ki, siz bilirsiniz ki, siz bir dəfə bu yağı istifadə edəcəksiniz, ondan sonra atacaqsınız, bu yağı gedəcək. Amma siz getdiyiniz yerdə neçə dəfə bu yağı istifadə edirlər, ona görə öz canınızın sağlığını bilin. Evdə yeməyi hazırlamaq çox gözəl bir şeydir. Çünki bilirsiniz, nə yiyirsiniz, haradan gəlir və öz əlinizdən çıxır sonuçta. Artıq barmağımızın sonuncusunu yağdan çıxartdıq. Bunda da işimiz tamam oldu. Amma sırada supumuz var. Sumçum, bir qazan hazırlayaq. Bunu bura qoydum. Biraz zeytinyağı əlavə edeyim içinə. Zeytinyağı isinənə qədər. Mənə lazım olan ərzaqları mən doğrayım. Pomidorum artıq hazırdır burada. Soyulmuş, doğranmış pomidorum var. Soğanı doğrayaq, sarımsaq. Bir baş tam olaraq yetər. Soğanı bu şəkildə incə-incə doğradıq. Yəni, sarımsağı da gözəl şəkildə hamısını doğrayıb, ilk öncə onları qızardacaq. Yağımız artıq qızdı, bunları yağımıza salaq. Soğan burada yavaş-yavaş qızarana qədər biz tərəvəzlərimizi
doğramağa başlayaq. Köklərimi də gözəl bu şəkildə doğradıq. Yağımız, soğanımız artıq qovrulur burada. Köklərimizi də onun içinə buraxırıq. Kökümüz də qəşəng-qəşəng qovrulsun. Qabaqlarımızı da doğradıq, onun içinə qoyduq. Onlar da bütün o tərəvəzlərlə bir yerdə gözəlcə qızarsın. Gördüyünüz kimi bütün doğradığım tərəvəzlər eyni ölçüdə doğranıb. Sadəcə olaraq kartoşka ilə noxud bir balaca daha bunlardan böyük olacaq. O da bu supun gözəlliyidir. Yəni nə qədər düzgün, gözəl şəkildə doğrasaz, o qədər də supumuz gözəl görsənəcək. Kartoşkamızı da artıq əlavə edirik. Kartoşkalar görürsünüz, biraz daha böyüdü ölçüdə. Onu da bilərək özüm elə elədim ki, kartoşka onun içindən seçilsin. Siz öz zövqünüzə görə yenə də tərəvəzləri dəyişdirə bilərsiniz. Məsələn, yaşıl noxud vuran var, vurmayan var. Bəziləri brokoli da əlavə edirlər bu supa. Yəni, gül kələm də əlavə edirlər. Bu yenə də sizin öz zövqünüzə, sezona görə hansı tərəvəzlər varsa onlardan istifadə edə bilərsiniz eyni qaydada. Artıq pomidorlarımızı da əlavə elədik. Yəni, pomidor konservada əlavə eləyə bilərsiniz. Bizdə evdə anam bağlayır, çox ləzzətli olur. Məsələn, yaydan qışa bağlayır. Yay, qışı onu istifadə eləyir. Hətta yaya da bəzən qalır. Pomidor yumurtaya çox gözəl gedir, belə suplara çox gözəl gedir. Artıq əlləşmirsiniz. Ən son duzumuzu, istiotumuzu əlavə eləyək. Acı sevirsinizsə, pul biber də əlavə eləyə bilərsiniz. Baharatlar da əlavə eləyə bilərsiniz. Yenə dediyim kimi, bu tamamən sizin zövqünüzə bağlıdır. Mən biraz qara istiyot sevənəm, ona görə qara istiyot da bol-bol əlavə eləyim. Biraz qırmızı biber əlavə eləyim. Bir balaca da acı pul biber əlavə eləyim. Supumuzun suyunu da əlavə elədim. Bulyonu yavaş-yavaş artıq tərəvəzlərin dadını özünə almağa başlayacaq. Ən sonunda biz konserva noxud əlavə eləyəcəyik, yaşıl noxud. Çünki dağılmasın içində. İndi hələlik bu şəkildə burada qalsın. Qapağını biraz bağlayıb, azacıq açıq saxlayıram. Yavaş-yavaş salatımızı hazırlamağa başlayaq. Pesto sosu pomidorların altına eləyirəm, qəşəngcənə. Pomidor sarımsaqla özünüz bilirsiniz ki, inanılmaz ləzzətli bir dad çıxır ortaya. Ağdaş pomidorlarını belə lay-lay düzürəm alta. Üzərinə biraz balizamik sirkəsi gəzdirək. Bir balaca zeytinyağı.
önceden hazırladığımız, özümüz hazırladığımız mozzarella peynirini bunun üzerine əlavə edirik. Çok güzel bir salat hazırladık. Öz əllərimizlə hazırladığımız mozzarella peynirindən biraz əlavələr elədik təbii ki. Siz istəsəz fərqli bir yaşıllıq istifadə edə bilərsiniz, fərqli bir göyərti istifadə edə bilərsiniz. Qoz, fındıq, şan fıstığı, o artıq sizin zövqünüzə bağlıdır. Bu çok güzel bir kapris salatı çıxdı. Yüngül, gözəl. Supumuza yaşıl noxud əlavə eləməyə qaldı. Bu qaruqları da əlavə elədik bizim supumuza. Supumuzu bir belə qarışdıraq. Supumuz hazır, salatımız hazır, toyuq barmaqları hazır, şirinyatımız hazır. Pizza da artıq sobada səsini eşidirəm. Zaman gəldi, çatdı süfrəni qurmağa. Gəlin bir yerdə süfrəmizi quraq. Bəli əziz dostlar, bu həftə mətbəximdə İtalyan rüzgarı əsdirdik. Faydalı və ləzzətli minestroni supundan kapris salatına, margarita pizzasından çıtır toyuğa və şirniyyat olaraq da çox gözəl və ləzzət tiramisuya qədər süfrəmizə doldurduq. Sıra gəldi çatdı bunların dadına baxmağa. Mən başlayayım minestroni supundan. Minestroni supu dediyim kimi çox ləzzətli və çox faydalı bir supdur və çox da yüngül bir supdur. Tam olaraq yayınmalıdır. Bütün tərəvəzlərim dadı artıq bulyona çıxıb istədiyim qədəriyle baharatları da vurdum. İstiotu tam olaraq yerindədir, istədiyim kimi çox ləzzətlidir. Mən keçim kapris salatına özümün hazırladığı mozzarella peynirindən oluşan bu gözəl salata. Çox gözəl. Yani, dükkandan aldığım mozzarella'nın hiçbir farkı yoktu. Tabii ki özünüzün hazırladığı peynir size bambaşka bir lezzet verecek. Ben geçip pizzanın tadına bakmağa. Margarita pizzası en sevdiğim pizzalardan biridir. Sade ve lezzetli. Xəmir de çok güzel. Pomidor da çok güzel. Sosu da inanılmaz güzel. Bu pizza uşaqlar evdə varsa uşaqların əlindən qalmaz. Mən geçim toyuq barmaqlarına. Onun üçün gözəl bir dip sos hazırladım. Gördüyünüz kimi yumuşaq. Sosla da inanılmaz ləzzətli gelir. Sosa biraz cəfəri vurdum. Biraz acı biberlerden vurdum. Biraz limon suyu sıxdım. Yenə də istiot istəsəz, istiot da əlavə edərsiniz. Yani inanılmaz gözəl bir sos əldə edərsiniz. Və bu toyuq çıtır olsun, istəyirsiniz makaron olsun. Hamısıyla gözəl yiyə bilərsiniz bunu. Bəli, şirniyyat sevdiyim üçün və şirniyyatlardan da ən xoşladığım tiramisu olduğu üçün mən tiramisunu bitirəcəm. Yani çox sevirəm doğrudan və bu resept inanılmaz ləzzətli olur. Evdə eləyin, dadına baxın və görəcəksiniz ki, mən sizə tamamilə düzünü demişdim. Yumuşaq ve havalı. İnanılmaz güzel. Reseptlerin detallarını öğrenmek veya herhangi bir sualınız olsa Instagram hesabından bana yazabilirsiniz. Bu haftalık benden bu kadar. Bu yemekleri sevdiklerinizle paylaşmak istiyorsanız eğer bizi izlemeye devam edin. Benim adım Ramin Nuriyev'dir. Gelen hafta başka lezzetlerle görüşene dek. Hoşça kalın.